Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrafil enbiyai vel mursalin nebina Muhammed ve ala alihi ve ashabihi ecma'in amma ba'd. Allah Teala Kur'an-ı Kerim'de buyurur, xatırlatmaq möminlərə fayda verir. Ona görə istəyirəm bu dərsimiz mən danışım, siz dinləyin dərsi olmasın. Xatırlamaq dərsimiz olsun. Hamımız bərabər şəkildə dini bəzi əhkamları xatırlayaq. O da ondan ibarətdir ki, müminin ən çox qorxduğu nədir? Cəhənnəmə düşməyidir. Ən çox istədiyi nədir? Cənnətə girməyidir. Ona görə insanı cənnətə daxil edən, insanı cəhənnəmə daxil edən əməllərdən istəyirəm 20-sini sayaq. Belə deyim, böyük günahlardan 20-sini, hər birini xatırlamağa çalışın. O böyük günahlar ki, o kitab və sünnədə böyük günah olmağına dəlil var. Onun kitab və sünnədən böyük günah olmağına dəlil var. 20-sini sayaq, böyük günahlardan bilək ki, bunlar böyük günahlardır. Birincisini mən deyəcəm ki, hətta sizə qapı açılsın. Biləsiniz ki, nəyi nəzərdə tuturam. Böyük günahlardan birincisi, qardaşlar, və ən böyüyü Allah Azza və Cəlləyə ortaq qoşmaq, şərik qoşmaq. Sadəcə əlinizi qaldırın. İkincisini kim deyər? Əl qaldırın sadəcə, səs yox, sadəcə əl. Buyur. Bidət. Xeyr. Böyük günahlardan gedir söhbət. Zina. Sən demə, sən bilmədin və sakit. Haqsız yerə müsəlman qardaşına qan tökmək. Haqsız yerə qan tökmək. Bəli. Maşallah. Buyur. Müsəlman qadın və kişiyə iftira atmaq. Böhtan atmaq. 3. Bəli. Buyur Şamil. Zülm etmək. Zülm etmək. 4. 4 mü oldu? Qeybət etmək. 5. Namaz baxmaq. Namaz tərk eləmək. 6. Sələm yemək. Sələm yemək, riba yemək. 7 mi oldu? 7. O 7 böyük günahdan biri, həmçinin ən böyük 7 günahdan sehir işləri ilə məşğul olmaq. Sehirbazlıq. 8. Cihaddan qaçmaq. Döyüş ərəfəsində cihaddan qaçmaq, yəni ki, o da böyük günahlardandır. 9. Valideynə asi olmaq. Valideynə qarşı üzü ağ olmaq, yəni pis olmaq. 10. Fərz orucunu üzürsüz yerə tərk etmək. Bəli, doğrudur. 11. İçki içmək. İçki içmək. Haram, sərxoş edici içki içmək. Bəli. Neçə oldu? 12. Haram yemək. Haram yemək. Bəli. Haram yemək. 13. Faiz verib və yaxud almaq. O deyildi. Yalan danışmaq. Yalan danışmaq. 14. Oğurluq etmək. Bəli. 15. İnsanın haqqını yemək. Haqq yemək. Yetim haqqı yemək. Yetim haqqı yemək xüsusilə neçə oldu? 16. Allah ilə özü arasında vasitələr tutmaq. O deyildi. Birinci. Şirk. Harama baxmaq.
Günahı açıq-açıq eləmək. Yox. Musiqa asmaq. Quranda. O böyük günahlardan gedir söhbət. Hansı ki, yəni ki, o haqda konkret nas var. Konkret nas var. Orada ixtilaflı məsələ deyil də. Konkret nas var ki, bu böyük günahlardandır. Məsələ, imkanın ola həccə getməmək. Böyük günahlardandırmı? Böyük günahlardandır. Zəkatını verməmək nədəndir? Böyük günahlardandır. Neçə oldu? 17. Hacı, zəkat sayısı 18 oldu. 18. Ha, yenə fikirləş. Bəd verir, vaxtı gelir. Niyə? Bəd verirəm vaxtı. Bəli. İnsan verdiyi sözün üstündə durmamaq, vədinə müxalif olmaq. Əmət etmək. Səhib söylə. O da girir. İnsan fuhuş söhbətləri etmək. Əmət etmək. Xəyanət də, bəli, xəyanət də. Zina etmək. Zina etmək. Sünnədən dəlil ola bilər ki, Əli radiyallahu anh deyir ki, hər kim zina edərsə, qeyrəti olan zina etməz. Quran-ı Kərimdə ayələr var. Quran-ı Kərimdə ayələr var. Lə yeznun. Furqan surəsində möminlərin sifətlərindən də onlar nə etməzlər? Zina etməzlər. İslam dinində zina edənin cəzası var. Axirət günü Allah Azze və Cəllə zinakarlara xüsusi cəhənnəmdə əzab hazırlayıb. Bu sabitdir kitab və sünnədə və zina etmək bütün ümmətlərin, bütün peyğəmbərlərin dinlərində hamısında haramdır. Heç bir şəriət, heç bir dində gəlməyib ki, zina etmək halal olsun. Əsla. Deməli, başdan sayırıq qardaşlar, siz də kömək eləyin. Ən böyük günahlardan, deməli, birincisi şirk, ikincisi küfür, namazı tərk eləmək, orucu səbəbsiz yerə tərk eləmək, zəkatı səbəbsiz yerə tərk eləmək, 5 mi oldu? Həcci imkanın ola getməmək, 6, valideynlərə qarşı çıxmaq, üzü ağ olmaq, 7, nəmmamlıq etmək, yalan danışmaq, oğurluq etmək, 9, qul haqqı yemək, yetimin malını yemək, 12 mi oldu? Böhtən atmaq, iftira atmaq, böhtən atmaq, 13, sələm yemək, riba yemək, 14, içki içmək, 15, dedik. Haram yeməklər. Sehirbazlıq, 16, döyüş meydanında cihaddan qaçmaq, 17, nə demişdiniz? Haqsız yerə qan tökmək, 18, zülm etmək, 19 və dedik onu, 10 dəfə dedik. Xəyanət etmək, xəyanət yalan da dedik, xəyanət etmək də 20. İslam dinində Allah Azze və Cəllə qadağan edib ki, insanlar günahlara, ümumiyyətlə böyük günahlara kəsinliklə yaxınlaşmasınlar və kiçik günahlardan da kəsinliklə uzaq dursunlar. Çünki insanın günahları insanı hara sürtləyir? Cəhənnəmə sürtləyir. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İyyəkum vəl-fucur, günahlardan çəkinin. Hədisin arxasında gəlir ki, çünki o sizi, sahibini hara sürtləyir? Cəhənnəmə sürtləyir. İnsan etdiyi asiliyinin bədəlini axirət günü əzabla ödəyir, əgər Allah bağışlamasa və etdiyi savablarının mükafatını da nə ilə götürür? Cənnətlə. Allah eştifadlarından etsin. Və sallallahu aleyhi və səlləm və barik alə nəbinə Muhammed və alə alihi və sahbihi əcməin.